Narkomaniya ilə mübarizə bəşəri problem olmaqla yanaşı cəmiyyətin hər bir üzvünü narahat edir. Gənclərin sağlam psixologiyada böyüməsi üçün ağ ölümlə mübarizə aparmaq vacibdir. Həkim psixiatr Leyla Həsənzadə bildirir ki, psixoloji asıllıq yaradan bu bəladan xilas olmaq üçün düzgün müalicə mütləqdir. Rehabilitasiya ilə bərabər dərman vasitələrinə də ciddi nəzarət edilməlidir. Onlardan biri də metadondur. Metadon dərmanı bu da öz növbəsində bir narkotik tərkibli dərmandır. Sadəcə belə deyək, bu legal bir narkotikdir. Hansını ki, xəstəxanadan gəlirlər, alırlar növbə ilə. Amma o həyat keyfiyyəti deyil. Biz tam normal insan həyat keyfiyyətini ala bilmərik metadon qəbul edən bir pasiyentdən. Əsl normal yəni narkoloji müalicə olmalıdır psixotrop dərmanlar. Bəzi insanlar çox vaxt qorxurlar psixotrop dərman adı gələndə, amma narkotikadan böyük bəla yoxdur. Çünki dərman müalicəsi olmadan insanda o addiktiv davranış, o asıllıq meyilliliyi ləğv olunmadan heç bir narkoloji xəstə, narkoloji pasiyent müalicə oluna bilməz. Metadon müalicə üçün istifadə edilsə də onun da mənfi təsiri var. Bu isə həmin preparatın sintetik tərkibli olması ilə əlaqəlidir. Asıllıqların çox vaxt müalicəsində biz problem yaşayırıq. Nəinki şəxsin özündən, daha çox valideyninə də problem yaşayır. Niyə görə? Bir müddət sonra, 2 ay, 3 ay sonra, biz əvvəldən qeyd edirik ki, bu uzun müddətli bir müalicə növüdür. 2-3 ay sonra valideyn terapiyanı kesir və düşünür ki, daha terapiyaya ehtiyacı yoxdur. Uşaq özünü yaxşı hiss edir, evlad özünü yaxşı hiss edir. Bir ayda keçir üstündən, təzdən bir də valideyn görür ki, yenidən bu artıq istifadə edir. Halbuki, sırf beyin asılıqlıdır bu. Psixoloq deyir ki, ağ ölümə aparan yol çox vaxt mənəvi travmalardan başlayır. Bir çox hallarda mən görürəm ki, bir insanın narkotik vasitələrə üz tutması sırf ailəsinə qarşı olan aqressiyasıdır. Bir növ ailəsindən intiqam alır. Özünü məhv eləyir, amma özünün məhvinin fərqində deyil o. O düşünmür ki, özünü məhv eləyir. Həmişə düşünür ki, mən istədiyim vaxt bunu etmərəm. Amma daha düşünmür ki, bunun saxlanması onun özəlində deyil. Artıq bədən tələb edir və onsuz mümkün deyil qalması. Xəstə 6 ay narkotikdən istifadə edibsə, sağlam həyata geri qayıtması daha asandır. Lakin müddət uzandıqca həm psixoloji, həm də fiziki asıllıq yaranır. İnsanların sağlamlığını və həyatını təhlükəyə atan, əxlaqi və mənəvi dəyərləri sarsıdan narkomanlığa münasibətdə hər birimiz barışmaz mövqe tutmalı və mübarizə aparmalıyıq. Osman Pünhan, Tural Məmmədov.